Bugün Azərbaycan torpaqlarının azadlığı uğrunda döyüşərək qəhrəmancasına şəhid olan Şükür Hacıyevin ölümündən bir il ötür. Şəhidin anım günündə Ağdam Şəhidlər Xiyabanında baş tutan tədbirə şəhidin ailə üzvləri, yaxınları, şəhid ailələri, döyüş yoldaşları, rayon sakinləri və Ağdam rayon icra başçısı Vaqif Həsənov və eyni zamanda rayonun hüquq mühafizə orqanlarının əməkdaşları iştirak ediblər. Hər kəs şəhidin döyüş yolundan bəhs edib, ruhuna dualar oxunub. Ağdam məktəbləri şəhidin anım günündə vətənpərvərlik ruhunda şeirlər səsləndiriblər. Şəhid Məhəmməd və Ali Məhəmməd. Başımızı dikməliyik, çünki artıq bu qardaşlarımız öz qanları hesabına bütün dünyada Azərbaycanlıların başlarını dikməyə zəmin yaratmışlar. Onların yaratdığı zəmin nəticəsində biz bugünkü gündə Azərbaycan xalqı hər bir yanda istər öz vətənimizdə, istər vətəndən kənarda həmişə qürur gəzəcək. Ona görə də Allah bütün balalarımızın hamısına, burada yatan balalarımızın hamısına eyni zamanda şükür balalarımıza Allah rəhmət eləsin. Torpağı nur olsun və siz də başınızı xahiş edirəm. Çünki bütün şəhidlərimiz bugünkü gündə bizi yenə deyirəm, qəddimizi düzəltməyə bizə onlar təkamül edir. Başımız üzəydi. Allah rəhmət eləsin. Amin. Allah rəhmət eləsin. Mən deyim, mən orada da saat hardasa 2-dən sonra mən də gələcəm. Orada gələcəm. Fazil olarak ona kadar rayonumuzun rehberliği de bütün rayon rehberliği de kutlandırıyor. Allah'a emanet olun. Sağ olun. Sağ olun. Sağ olun. İcazı verin burada. Şaka ya. Şükür Hacıyev 8 mart 2000-ci ildə Yevlax şəhərində anadan olmuşdur. Əslən, Laçın rayonunun Budaqdərə kəndindəndir. Orta məktəbi bitirdikdən sonra 2018-ci ilin iyul ayında müddətli həqiqi hərbi xidmətə yollanmışdır. Azərbaycan ordusunun əskəri olan Şükür Hacıyev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsində iştirak etmişdir. Qubadlı, Laçın və Şuşa istiqamətində vuruşmuşdur. 5 noyabr 2020-ci ildə Şuşanın azad edilməsi uğrunda gedən döyüşlərdə döyüş tapşırığını yerinə yetirərkən şəhid olmuşdur. Allah rəhmət eləsin. Şükür Hacıyev, canım qardaşım, sənsizlik necə də çətin olar? Şəhidlik zirvəsini ucaldığın xəbərini işləndə sən kürəklərdə boşluq yarandı. Sən gedəndən ananın gözlərindən axan yaşı saxlamaq olmur. Atan hər baxdığı yerdə sən axtarır. Bacı nəsrətinə dözə bilmir. Can qardaşım, sənsizlik necə də çətindir? Sən ailənin şərəfsən, qurursan, səni heç vaxt unutmarıq. Fəxr edir səninlə Azərbaycan.
Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatıldığı və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Şükür Acıyev ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edilib. Qubadlı şəhərinin işğaldan azad olunmasına görə gedən döyüşlərdə xüsusi igidlik və şücayət nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 29 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Şükür Acıyev ölümündən sonra Qubadlının azad olunmasına görə medalı ilə də təltif edilib. Azərbaycanın Laçın rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücayəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 5 noyabr 2021-ci il tarixli sərəncamına əsasən Şükür Acıyev ölümündən sonra Laçının azad olunmasına görə medalı ilə də təltif edilib. Gəlin. Gəlin uşaqlar. İzin ver gözünün yaşımız. Bir daha ağlama şeytan azı. Dökme yanaklarına göz yaşlarına. Kalbimi dağlama. Kalbimi dağlama şeytan azı. Şehitler mezumdur. Nurdur, zeynettir. Susmayan vicdandır. Saşan gayrettir. Ağlama, ağlama şehit anası. Ağ Şükür'ün yeri cennettir. Ona yaz saklama. Ona yaz saklama şehit anası. Şehit mezarları bitti, ocaktı. Zaten torbağında yanan sıraktı.
ağlama. Ağlama şehit anası. Şehitler ölmüş. Diridir zahid anasım. Dinle beni. Düşün biraz. Minderi son nefesim. Bugün torbağa dayadan hemen şehidin sesim. Unutmayın bizi bir an. Geçse de çok uzun zaman. Düşmen edileden aman. O ordunun merkeziyem. Bugün torbağa dayadan hemen şehidin sesim. Hemen şehidin sesim. Latın şehir budaklara kendini şehidi. Hacıya ve şükür hazır olunmuş şehir. Ana laylayında yatan şükür. Beden uğrunda şehit şükür. Latını geri aldık. Ay yiğit şükür. Ruhun şad olsun. Ay yiğit şükür. Beden uğrunda verdim bu canı. Sona dek korudun Azerbaycan'ı. Bir göz kırpımında aldılar bu canı. Allah Ermeniye lanet eylesin. Şehitlerimize rahmet eylesin. Allah bütün şehitlerimize rahmet eylesin. Bütün şehitlerimizin karşısında baş eylesin. Peki öyle misin? Bütün otak benim oldu. Bir küçüğe çıkınca min küçüğünü doldurdum. Her yer dönüp ben oldum. Her bakan göz ben oldum. Özüm görünmez oldum. Ben şehidim. Renkler güneşle çıkır. Renkler güneşle batır. Renkler güneşle olur. Renkler güneşsiz ölür. Ben vatan için ölürüm. Vatan benimle olur. Ben şehidim. Adın şükür, özün şehir. Torpaq için candan keçib. Şəhadətə yüksəldin sən. Gözü yaşlı qaldı anan. Gözü yaşlı qaldı anan. Bütün ömrü oldu talan. Bütün ömrü oldu talan. Olmadı ölüm qorxusu. Burnunda cənnət qoxusu. Cüllələndi qandan yaxası. Bir qəfəs assa-assa şəhidimin. Bu son hüzün anın olsun. Bacılar qurbanın olsun. Soyuqda yorğanın olsun. Qoy bu bəstə şəhidimin. Dili ağzı söz aradı. Yangısına buz aradı. Gözü doğma göz aradı. Son nəfəsdə şəhidimin. Yox sağı solu yarıda. Büküldü qolu yarıda. Qırıldı yolu yarıda. Bir qəfəsdə şəhidimin. Haqqı idi bayrağı isteyin andın, əsilliyi yolları qət etdin əsgər. Yeni tarix yazdın, zəfər qazandın, Şuşa qalasını fəth etdin əsgər. Başını uzatırdı, ay gözüm canım, salla yetişdi könül sevdası. Sayəndə güləcək Azərbaycanım, gəldi Qarabağının xoş sədası. Tarix yazan oğullar, qisas alan oğullar, öz canı öz qanı ilə vətəni bütöv edib, zəfər çalan oğullar. Ev çırağı söndürüb, elə çıraq oğullar, 30 ilin həsrətin 44 günə bitirib, şəhid olan oğullar. Deyil oradan da. Arzularım gerçəkləşdi, könül dünyam gözəlləşdi, Azərbaycan bütövləşdi, zəfər günün çox mübarək. Torpağına, daşına, baharına, qışına, özünə, qaydışına qurban olum Azərbaycan, adındakı cana qurban olum Azərbaycan. Sən, qorxmaz cəsur igidsən, adın düşüb tarixə, sən Hacıyev şükürsən, qəhrəmansan igidsən, Hacıyev şükür mərdsən, hər zaman zəfər çalan əskər, qalib xalqın şəhidisən. Düşmənə olublar həm iti xəncər, yoxdur onlara tay, onlara bənzər, damarda axan qandı şəhidlər. Ağlama anam, başına dik tut. Sel göz yaşını, nəmini qorut, sevindirmə düşməni, qəlbini ovut. Ölməyən, yaşayan candı şəhidlər, damarda axan qandı şəhidlər. Ey şəhid anaları, ey şəhid anaları, dinləyin məni. Bilirəm, bütün ümidləri itirmisiniz siz. Başınızı uca tutun, fəxr eləyin ki, belə oğullar dünyaya. Gətirməsiniz siz, belə oğullar dünyaya, gətirməsiniz siz. Ölməyən, yaşayan candı şəhidlər, damarda axan qandı şəhidlər. Dedilər qayıdıb gəlirsən şükür, hamının gözündə
Şükrün dünən gecədən adını dəyişib şəhid qoydular. Qarabağ döyüşlərində uzaldın uca zirvələrə. Cavan yaşda şəhid oldun qardaşım. Unutma Nuruzlu gözəl şəhidim. Adın hər edilən dualardadır. Başını dik tut şəhid atası. Oğlun ucalardan da ucalardadır. Ya dünən, ya bugün, ya sabah. Şəhidimiz hər zaman ürəklərdədir. Ölməyən, yaşayan candır şəhidlər. Damarda axan qandır şəhidlər.